Bəşər həyatı maraqlı bilgilərlə doludur. Amma bəzən bu bilgilər nəinki yalnız maraqlı, hətta çox qeyri-adi olur. Ya da bizə elə gəlir. Dünyada 200-dən artıq ölkə var və hər ölkənin özünə məxsus müxtəlif adət-ənənələri var. Bu adətlər çox fərqli və maraqlıdır. Bəzi xalqlarının adətləri isə orijinallığı ilə daha çox fərqlənir. Bu dəfə sizə maraqlı faktları təqdim edəcəyimiz ölkə Almaniyadır. Almaniya Avropada ən çox əhalisi olan ölkədir. Əhali sayı 82 milyon nəfərdir. Hər zaman adını xəbərlərdə eşitdiyimiz Avropanın Mərkəzi Bankı Almaniyanın Frankfurt şəhərində yerləşir. Almaniyanın paytaxt şəhəri Berlin, çox insanın səyahət etmək arzusunda olduğu Paris şəhərindən 9 dəfə böyükdür. Ölkədə 400-ə qədər zoopark vardır. Dünyada ən böyük zoopark da burada yerləşir. Berlin zooparkı dünyanın ən böyük 10 zooparkı siyahısında yer almışdır. Almaniyada magistral yolların 65%-ində sürət limiti yoxdur. Bununla belə çox qəzalar qeydə alınmır. Avropada ən böyük qatar stansiyası Berlindədir. Almaniyada şillə vurulmasına görə cərimələnə bilərsiniz. Özü də nə az nə çox 500 avro. İlk kitab Almaniyada çap olunub. Alman alimi Gutenberg 1445-ci ildə çap üsulu ilə ilk kitabı nəşr etdirib. Dünyada 100 milyondan çox insan alman dilində danışır. Bu dil dünyanın ən çox öyrənilən 3-cü dilidir. Alman dili 5 ölkənin rəsmi dilidir. Almaniya, İsveçrə, Avstriya, Lüksemburg və Liechtenstein. Həmçinin Şimali İtaliyada və Fransada yerləşən Elzas və Lotaringiyada alman dilində danışırlar. Dünyanın ən uzun sözü də alman dilinə məxsusdur. Bu söz 79 hərfdən ibarətdir.